1977-ci ildən fəaliyyətdə olan Metsamor atom elektrik stansiyası artıq köhnəldiyindən ilk növbədə Ermənistan əhalisi üçün ciddi təhlükə mənbəyidir. Eyni zamanda yaxınlıqdakı Türkiyə və İranın əhalisi də təhlükə altındadır. 1988-ci ildə Spitakda dağıdıcı zəlzələdən sonra stansiya başlansa da, çoxsaylı etirazlara baxmayaraq 1995-ci ildən onun fəaliyyəti bərpa edilib. Regionun seism aktivliyini nəzərə alan mütəxəssislər bildirirlər ki, Metsamorda nəinki köhnə, lakin müasir tipli atom elektrik stansiyasının fəaliyyəti belə real təhlükədir. Bu məsələ müxtəlif səviyyələrdə dəfələrlə qaldırılıb yerli əhalisi, orada yaşayan əhalisi üçün, infrastruktur üçün həmin anbarlar, yeraltı anbarlar ciddi təhlükə mənbəyidir. Həm e, axıntılar nöqteyi nəzərindən, həm də partlayış nöqteyi nəzərindən. Çünki orada gedən bu radiativ parçalanma nəticəsində qazlar əmələ gəlir. O anbarların bəzilərindən qaz sızmaları da hətta baş verə bilər və bununla əlaqədar e, müxtəlif toplanıntılar atmosferə də yayılə bilər. Son illərdə Atom Elektrik Stansiyasında 2 dəfə qəza baş verməsi narahatlıqları daha da artırıb. Mütəxəssislərin sözlərinə görə, əgər daha böyük qəza baş verərsə, Çernobil qəzasından geri qalmayan miqyasda ekoloji fəciə yaşanacaq. Bütün region bundan ziyan görəcək. Ekspertlər hesab edirlər ki, yeraltı suların radioaktiv tullantılarla zəhərlənməsi ilə bağlı ciddi təhlükə var. Torpaqlarımız işğaldan azad olunduqdan sonra orada yaşayan əhali ciddi problemlə üzləşə bilər. Görünən odur ki, heç atom enerjisi üzrə beynəlxalq agentliyin müdaxiləsi də vəziyyəti dəyişmir. Halbuki bu qurum nüvə texnologiyalarının istifadəsi üzrə dünyada ən aparıcı strukturlardan biridir. Ermənlər riskə gedib heç kimi saymırlar. O cürdə deməli bir gün başlarında partlayacaq. O öz yerində bizim məsələmiz var. İranın, Türkiyənin, bütün şərqin, yəni məsələ burasındadır, Gürcüstanın Külək hansı tərəfə əsəsə o tərəfə tərəf aparacaq. O böyük bir bəladır. Güya mağotə gəldi, hələ bağlanması barəsində demişdi. Sonra biraz pul ayırdılar, güya onu bərpətdilər, amma axıra çatdırılmıb. Ermənistanda Metsamor atom elektrik stansiyasının istifadə müddəti 2026-cı ilədək uzadılıb. Bu müddət ərzində region ölkələrinin hər biri ciddi təhlükə altındadır. Mütəxəssislər, beynəlxalq təşkilatlar baş verənlərə reaksiya verməyə və stansiyanın fəaliyyətini nəzarətdə saxlamağa çağırılırlar. Pərhəs Sabirqızı, Günel Quliyeva, Əli Surxayoxlu CBC